Dekabrın 18-də Azərbaycan Tibb Universitetində əməkdar elm xadimi, şöhrət ordenli tibb elmləri doktoru Professor Qəhrəman Mehdiquluoğlu Qəhrəmanovun anadan olmasının 100 illiyinə həsr olunmuş elmi praktik konfrans keçirilib. Azərbaycan Tibb Universitetinin rektoru Professor Gəray Gəraybəyli çıxışında Qəhrəman Qəhrəmanovun Azərbaycan tibb elminin korifeylərindən biri adlandırıb. O qeyd edib ki, neyrofiziologiya və neyrokimiya məktəbinin yaradıcısı olan Qəhrəman Qəhrəmanov bütün şərəfli ömrünü tibb elminin inkişafına, elmi həqiqətlərin üzə çıxarılmasına və gənc nəslin yetişdirilməsinə həsr edib. Bu günləri bizim böyük korifey alimimiz Qəhrəman Qəhrəmanovun 100 illik yubileyi keçirildi. Mənim çox ürəyimdən oldu. Qəhrəman Qəhrəmanov böyük dahi idi. Açıq deyim, bütün bizim kafedranın işçilərinin yetişməsində, o cümlədən mənim yetişməyimdə onun çox böyük rolu olub. Onun deyiləsi sözləri çoxdur. Qəhrəman Qəhrəmanov dünya şöhrətli alim idi. Onun, gedin baxın, stendini yaratmışıq hələ onun sağlığında. Söz, təbabət və məntiq. Gör nələr yazılır orada. Ayrı söz haqqında ayrı. Qəhrəmanovun söz haqqında bir sözü var. Deyir, söz insan beynini inkişaf etdirən amillərdən ən ümdəsidir. Söz, beyni inkişaf etdirən sözdür. Danışamırsansa sənin beynin yaxşı inkişaf eləməyib. O bizim üçün əzizdir. O ölənə qədər bizim yadımızdan çıxmaz. Bizim ailəmiz, uşaqlarımız da onu sevir və onunla fəxr edirik. Konfransda çıxış edən Milli Məclisin Səhiyyə Komitəsinin sədri akademik Əhliman Əmraslanov Qəhrəman Qəhrəmanovun böyük elmi məktəb yaratdığını vurğulayaraq qeyd edib ki, görkəmli elm xadimi böyük bir elmi məktəb yaradıb. Səhiyyə Nazirinin müavini Nadir Zeynalov isə Qəhrəman müəllimin tələbəsi kimi xatirələrini bölüşərək onun mürəkkəb fiziologiya elmini sadə və anlaşılan dildə izah etmək bacarığını xüsusi qeyd edib. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, Azərbaycan Tibb Universitetinin Normal Fiziologiya kafedrasının müdiri Professor Arif Məmmədov görkəmli alimin həyat və elmi irsinə həsr olunmuş geniş məruzə ilə çıxış eləyib. Qəhrəman Qəhrəmanov elmi aləmində çox böyük ixtiralar edib. Onun fiziologiya sahəsindəki olan kəşfləri mən deyərdim ki, hələ də bütün fizioloqların xatirəsindədir və onun səviyyəsinə qalxan da alim hələlik yoxdur. Azərbaycan elminin şərəfidir o. O qədər gözəl savadı var idi ki, ədəbiyyatdan ədəbiyyat dili ilə danışırdı, tarixdən tarix dili ilə danışırdı, tibbidən tibbi dili ilə danışırdı. O biologiyanı da çox gözəl bilirdi. Mən biyoloq olduğuma görə ondan çox bəhrələnmişəm. Həmişə yanına gedəndə bir məsələ olanda soruşurdum. Elə gözəl izah edirdi ki, mən bir neçə monografiya oxuyanda onu anlaya bilmirdim, amma o elə gözəl izah edirdi. O çox gözəl bir dəfə bir misal dedi ki, mənə alimlər 3 qrupa bölünür falan. Dedim, necə alimlər? Dedi, birinci qrup o alimlərdir ki, o öz dediyin özü də başa düşür. Qarşısında duranı da yaxşı izah edir, başa çalışır. Bu gözəl alimdir. İkinci qrup alimlər o alimlərdir ki, o alimlər öz dediyini özü başa düşür. Qarşısındakini izah eləyə bilmir, başa sala bilmir. Üçüncü qrup o alimlərdir ki, deyir, o alimlər başqalarından köçürürlər. Öz dediyi deyil. Amma ən gözəl alim birincidir. Qəhrəman Qəhrəmanovun çoxlu Azərbaycan üçün çoxlu yetişdirilmələri var. 29 nəfər elmlər namizədi və elmlər doktoru yetişdirib. Professorlar İbadullah Ağayev və Paşa Qəlbinur xatirə çıxışlarında Qəhrəman Qəhrəmanovun Azərbaycan tibb elminə verdiyi əvəzsiz töhfələrdən danışıblar. Qəhrəman Qəhrəmanovun ailə üzvləri adından çıxış edən oğlu Professor Aydın Qəhrəmanov atasının xatirəsinə göstərilən bu ehtirama görə universitetin rəhbərliyinə və o cümlədən tədbir iştirakçılarına öz dərin minnətdarlığını bildirib. Elmi praktik konfransın işi sessiyalarla davam edib.